hissəsinə baxırsınız. Qrafika dəftərxana malları və oyuncaq mağazaları şəbəkəsinin sahibi Eldar Köçərli iddia edir ki, bəzi şəxslər vergidən yayınır. Müxtəlif üsullarla onları bazardan sıxışdıraraq çıxarmağa çalışırlar. Şikayətçi deyir ki, Entertainer mağazalar şəbəkəsinin sahibi Xaliq İldırımzadə idxal zamanı gömrük rüsumlarını azaldır və ciddi qanun pozuntularına yol verir. Vəzifəli qohumlarına arxayın olan Xaliq İldırımzadəyə məxsus mağazalarda hətta kassa çeki olmadan alış-veriş həyata keçirilir. Bu necə baş verir? Deyək ki, biz Hotwheels maşınları, Barbie gəncikləri gətirəcəyik. Birbaşa gətirərək invoysları aşağı salmırıq. 15% gömrük rüsumu və 18% ƏDV ödəyirik. Entertainer isə bu oyuncaqları qonşu Gürcüstandan alır. Bütün sənədləri dəyişdirir, möhür və imzaları saxtalaşdırır, invoys dəyərini aşağı salır. Nəticədə malları yerində bizdən daha bağlanır. Ancaq buna baxmayaraq, maya dəyəri ona bizdən daha ucuz başa gəlir. Və ona bizim qiymətlərimizi öldürməyə üçün şərait yaranır. Və təbii ki, entertainer bu vəziyyətdən istifadə edir. Xeyr, bu demək deyil ki, biz daha bağlı satırıq. Amma artıq ikinci ildir ki, biz zərərlə işləyirik. Tək müştərimiz razı qalsın. Amma bu nə qədər sürə bilər? Eldar Köçərli deyir ki, məsələ ilə bağlı Dövlət Gömrük Komitəsinə, Vergilər Nazirliyinə, İqtisad Nazirliyinə müraciətlər ünvanlayıb. Amma məsələni araşdırıb tədbir görən olmayıb. Məsuliyyəti bir qurum digərinin üstünə atmaqla məsələdən boyun qaçırıb. Hər iki məsələnin biri gömrüyə aiddir, biri də Vergilər Nazirliyinə aiddir. İqtisadiyyat Nazirliyinə ünvanlansa belə, yəni biz onu aidiyyəti üzrə adətən göndəririk. Ola bilsin, bizim bütün sahibkarların adından danışırlar, yəni sahibkarların hüquqlarının bir müdafiəsi kimi deyim, rəmzi olaraq, ola bilsin, İqtisadiyyat Nazirliyinə də göndərilibdir bu, ola bilsin, cənab prezidentə yazıb, oradan da bizə gələ bilər. Amma yəni, ümumilikdə hər iki dediyiz məsələn, biri Vergilər Nazirliyinə aiddir, biri Gömrük Komitəsinə aiddir. Vergilər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Şahin Məmmədov əvvəlcə günü günə sataraq suallarımızdan yayındı, daha sonra isə telefonlarımıza ümumiyyətlə cavab vermədi. Sualların nədən ibarət olduğunu eşidən Dövlət Gömrük Komitəsinin mətbuat xidmətinin rəhbəri Natiq Axundov isə məsələni araşdırıb sizə zəng edəcəm deyib yoxa çıxdı. Təəssüf ki, dəfələrlə zəng vurmağımıza baxmayaraq heç bir cavab ala bilmədik. Astaranın Şiyakaran kəndinin sakinləri işığa qaza həsrət qalıblar. Sakinlər deyir ki, bir balaca külək əsən kimi həftələrlə işıqsız qalırlar. Kənd sakinlərin başqa bir problemi qaz sayğaclarının xeyli kənarda quraşdırılmasıdır. Gəlirəm. Bura, burdan elə bir ki, bunun havasını çıxardıb təzədən qalxıram yuxarıya. Yəni, evdə yemək bişirmək olsa, soba işləməməlidir. Gəlirəm. Sakin bura, Sərxan Hüseynov deyir ki, problem kəndin yarıdan çoxunu əhatə edir. Kəndə verilən təbii qazın təzyiqi o qədər zəifdir ki, qaz sobası işləyəndə hamamdan istifadə etmək mümkünsüz olur. Azərqaz İstehsalat Birliyinin mətbuat xidmətinin rəhbəri İbrahim Kərbalayev isə deyir ki, Respublikanın heç bir yerində təbii qazın verilişində problem yoxdur. Mən deyəcəm, əməkdaşlarımız tərəfindən Şəran kəndinin qaz təhsilatına baxış etiriləcək. Tədbirlər görüləcək, yəni tənzimlənmə işləri aparılacaq. Amma ümumilikdə belə bizə bu barədə müraciət daxil olmamışdı. Yəni siz vermişsiniz bu müraciəti mənə. Mən deyərəm, baxarlar, problem yoxdur. Respublikanın heç bir yerində, qaz təhsilatında belə uzun müddətdə problem olmur. Şiyakaran kəndinə elektrik enerjisinin verilməsində də problemlər var. İşıq dirəkləri, kabel xətləri köhnə olduğundan külək əsən kimi kənd işıqsız qalır. Bəzən həftələrlə işıqsız qalan kənd sakinləri deyir ki, adiyyəti qurumların qəza xidmətləri ilə əlaqə saxlamaq da mümkünsüz olur. Ora dağlıq rayondur, dağlar kənddir. Biz 2 kilometr şövqü kəndi var idi. Bir il bundan qabaq ora işıq verdik. 50 kənd idi. Vapşı ümumiyyətlə işıqlar yox idi. 50 kənd şövqü kəndi. İndi dediyimiz kənddə orada işıq var, ancaq rayon yenidə qurma tələb olunur. Layihə salınıb, gələcəkdə həll olunacaq. Yəqin gələn ilin yayında. Dağlıq yoldur, maşın yolu yoxdur. Adamlar öz əl zəhmətindən ora lazımdır ki, dayaqlar qaldırırsaq, KTM-lər quraşdırır. Cəlabad rayon Privolnə kəndinin Elnur Hüseynov adına məktəbi hər an uçmaq təhlükəsindədir. Yüzlərlə şagirdin təhsil aldığı məktəbin pləkanlarının betonu demək olar ki, qalmayıb, ovulub, tökülüb. Valideynlər övladları dərsdən sağ-salamat gələnə kimi iynə üstündə oturduqlarını deyirlər.
Məktəbin direktoru Musa Məmmədov deyir ki, biz hələ şükür edirik ki, dərs keçiləsi vəziyyətdədir məktəb. Rayonda bundan da betər məktəblər var. Tək çare isə odur ki, oturub nə zaman növbə çatacağını gözləməkdir. Növbə çatdıqda təmir olunacaq. Amma iş təmirliyi də deyil. Direktor deyir ki, məktəb yenidən tikilməlidir. İcra başçı özü də gəlmişdi bizim kəndə. Buradan durdular bir neçə nəfər dedi də elədi də həm valideynlərdən. Ki, bəs belədir. Ondan sonra məndən də soruşdu. Biz də mənə məlumat vermişik. Bəli, 77-ci ildə istifadəyə verilir məktəb. İndi artıq, yəni qapısı, pəncərəsi belə deyək də, artıq da yararsız hala düşür, sürüyür yavaş-yavaş. Yenilənməlidir, ya təmir olunmalıdır, ya da ki, yenidən tikilməlidir. İndi deyirlər, təzəsi tikiləcək, amma ki, şəkillərimi gətirir, aparıb verdim, hələ gözləyirik də, hələ gözləyirik. Bu dəfə paytaxtın Şamaxınka adlanan hissəsində Dobromet klinikası ilə üzbəüz ərazi hasar alınıb. Vətəndaşlar ağacların kəsilərək yerində hansısa tikilinin ucaldılmasını iddia edirlər. Bakı şəhəri Şamaxınka dairəsi deyilən yer, yol ağacları içərdə ola-ola hasar alıblar Dobromet klinikasının qarşısı. Tikinti aparırlar. Ağacları kəsirlər, tikinti aparırlar. Belə, günün gündüz sal. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən isə bildirdilər ki, hasarlanmış ərazidəki ağaclar başqa əraziyə köçürülüb. Xam qurban sizə, indi işçilər işdən çıxıb deyə, ancaq onu deyə bilərəm ki, mən sizə orada Şamaxınkada hasarlanmış ərazidə deməli, yerüstü keçid salınacaq və ona görə ərazi hasara alınıb. Ərazidəki ağacların isə bir qismi digər əraziyə köçürülüb. Yəni, bu dövlət əhəmiyyətli layihə olduğu üçün ağacların köçürülməsi üçün tərəfimizdən rəy verilib. Bu həftəlik bu qədər şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə, eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.